belə görüntüləri ancaq filmlərdə görmək mümkündür deməyin. Bura Yevlax Bərdə yoludur. Qoşqusundakı ot bağlamaları yanan traktor yoluna davam edir. Daha dəhşətlisi isə budur ki, ot tutmuş bağlamalar yola tökülür. Təxminən yarım kilometrə qədər məsafədə yolun bir hissəsi sanki ot tutub yanır. Təbii ki, bu yolla heç bir avtomobil hərəkət edə bilməz. Bu səbəbdən qarşı yola çıxmaq məcburiyyətində qalan sürücülər qəza təhlükəsi ilə üz-üzə qalır. Yola tökülən ot bağlamaları yanar vəziyyətdə olduğundan ətrafdakı ağaclar üçün də təhlükəlidir. Alov hər tərəfə yayıla bilər. Tamaşaçılarımızın birinin Xəzər Xəbərə göndərdiyi bu görüntüləri həyəcansız izləməmək mümkün deyil. Maraqlıdır ki, traktorun sürücüsü belə vəziyyətdə hərəkətə niyə davam edir? Bu məsuliyyətsizliyin hüquqi qiyməti nədir? Hüquqşünas Asif Abdullayev məsələ ilə bağlı bunları dedi. Bu cür məsuliyyətsizcəsinə yükdaşmaya yanaşan şəxsə bilmədilər ki, belə bir hallar baş veribsə, burada ilk növbədə İnzibat Xətlər Məcəlisinin əsasən məsuliyyətə cəlb olunacaqlar. Eyni zamanda da digər nəqliyyat vasitələrinə vurulmuş zərər, o cümlədən həmin maşınların alışması, yanması və s. formada ona ziyan vurulması məsələsi onların üzərində qalacaq. Bununla yanaşı, təbiətə də vurulmuş zərərlə bağlı onlara qarşı iddia sürülə bilər.